Bakı Ağır Cinayətlər Məhkəməsində quldurluq və şantajla məşğul olan tərəbələrdən ibarət dəstəyə hökm oxunub. Qafqaz İnfonun əldə etdiyi məlumata görə, özlərini cinsi azlıq nümayəndəsi kimi təqdim edərək ümumilikdə 19 nəfərə qarşı cinayət törətmiş dəstə üzvlərinin 5-inə ağır cəza təyin edilib. Məhkəmənin hökmü ilə dəstənən rəhbəri Sadiq Ovçiyevə 10 il, Ağavala Musayeva 11 il 6 ay, Elnur Vəliyeva 11 il, Nihat Rəhimliyə 11 il 6 ay, Aşqin Məmmədova 11 il 6 ay müddətində həbs cəzası verilib. Onlarla birgə həbs edilən Sübhan Xanlarova azadlığın məhdudlaşdırılması cəzası verib. Üzərində elektron qolbaq taxlan Sübhan məhkəmə zalından azadlığa buraxılıb. Onlar cinayət məcəlləsinin 181 və 182-ci maddələri ilə təqsirli biliniblər. Araştırmalar zamanı məlum olub ki, dəstə üzvlərindən Sadiq və Aqşin Memarlıq və İnşaat kollecinin, Nihat və Elnur Azərbaycan Texniki Universitetinin Ağabala 2 saylı tibb kollecinin, Süphan isə Bədən tərbiyəsi və İdman akademiyasından tələbəsə olub. Onlar oxuduqları təhsil müəssisələrindən xaric ediliblər. Qeyd edək ki, qrup üzvləri 2021-ci il ərzində sosial şəbəkələrdə saxta cinsi azlıq profilləri açaraq müxtə bir çox şəxslərlə yazışıblar. Daha sonra onlar həmin şəxsləri qanlı göl adlanan əraziyə çağıraraq tələyəyə salıblar. Burada zərər çəkmişlərə qarşı fiziki zorakılıq edən, aldadıcı formada videolar çəkən dəstə üzvləri qulduruluq etməklə yanaşı, onları hədələyərək pul və qiymətli əşyalar tələb ediblər. Quldurluqla üzləşən şəxslərdən biri Tibu Universitetinə İraqlı tələbəsinin polisa şikayətindən sonra cinayətkar dəstə ifşa edilib. O da məlum olub ki, dəstə üzvləri əldə etdikləri telefonu Sübhan Xanlarov vasitəsilə satıblar. Sübhanın zərər çəkmişləri qarşı aldadıcı hərəkətlərin edilməsi, onların döyülməsi kimi hadisələrdə iştirak etmədiyi məlum olub. Onda qeyd edək ki, Dövlət İttihamçısı Ağabala Musayevə 13 il, Akşin Məmmədova 13 il, Nihat Rəhimliyə 12 il 6 ay Sübhan Xan onlar 12 il, 6 ay Elnur Vəliyeva, 12 il Sadiq Oçiyevi isə 10 il cəza istəmişdi.